Prezident İlham Əliyev İstanbul'da keçirilən 22. Dünya Neft Kongresi'nde iştirak etmək üçün iyulun 9-unda Türkiye Respublikasına səfərə gəlib. Azərbaycanın və Türkiyənin dövlət bayraqlarının dalğalandığı İstanbul'un Atatürk Beynəlxalq Havalimanında Prezident İlham Əliyevin şərəfinə Fəxri Qaralı dəstəsi düzülmüşdü. Fəxri Qaralı dəstəsinin rəisi Prezident İlham Əliyevə raport verdi. Tuğgeneral Özgürsoy, hoş geldin Sayın Cumhurbaşkanım. Dövlətimizin başçısı Fəxri Qaralı dəstəsini salamladı. Azərbaycan Prezidentini İstanbul valisi Vasif Şahin və digər rəsmi şəxslər qarşıladılar.